Bu karvan 35 il əvvəl Xankəndidə oxuduqları məktəbdə son zəng keçirə bilməyən məzunların karvanıdır. İndi baba nənə yaşında və statusunda olan məzunlar yarımçıq qalan son zəng arzularını gerçəkləşdirmək üçün doğma yurdlarına, Xankəndinə yol alıb. Yol boyu xatirələri bölüşür, oxuyur, kövrəlirdilər. Hər birinizi Ali Baş Komandan başda olmaqla Azərbaycan Milli Ordusunun, şanlı ordumuzun azad etdiyi Azad Xan kəndində 1988-ci il sentyabrın 18-də yarımçıq qalmış tarix dərsimizin yenidən bu gözəl gündə keçirilmişdir. Xankəndidə Nizami Gəncəvi adına 4 nömrəli məktəbdə təhsil alan bu şagirdlər ermənilərin məkirli planına görə 1988-89-cu tədris ilini başa vurmadan yurdlarını tərk etməyə məcbur olublar. Bu ayrılıq illərlə onları bir-birinə daha sıx bağlayıb. İnanıblar ki, bir gün doğma məktəblərində parta arxasında otura biləcəklər. Budur, dərs başlayıb, sinif rəhbəri Yaşar Mustafayev davamiyyəti yoxlayır. Hə, baxalım, davamiyyəti yoxlayıq. Allah verdi qanın zəkət. Allah ne deyib var? Qəmbər oğlu Nadir. Şəhid. Elə bil ki, 35 il cavan maçımda belə deyil. Qayıtdım, getdim, çıxdım 27-26 yaşıma. Mən şagirdlərə həmişə sevə-sevə dərsləmiş. Onlar həmişə məkir olub. Heç bir vaxtda bizə qarşı onların yaxşı münasibəti olmuyor. Həmişə düşmən münasibəti olur. Həmişə millətçilik toxumu, yuxarıdan aşağı baxmaq, daim bizi sıxışdırırdılar. Onların bizə olan düşmən münasibətini şəxsən mən həmişə görmüşüm. Məktəbimizi görmədim, müəllimlərimizi görmədim, firavan həyat görmədim. Çox istərdim ki, təbii ki, o şəhid şagirdlərimizin hər birisi bu gün bu partada əyləşirdi. Mənim üçün çox ağırdı, çox gənc. Arzularla dolu, məhəbbətlə dolu, ümidlərlə dolu həyatlar qırıldı. Mənfur düşmənlərin əlindən. Nə deyim, kaş ki onlar burada olaydı. Kaş ki. Şagirdlərimin hər birinə Xankəndili günlər arzulayıram. Yaşasınlar, yaratsınlar, övladlarına burada toy eləsinlər. Allahdan arzum odur ki, Allah bu halda mənə ömür versin. Heç müəllimlikdən ayrılmaq istəmirəm. Onların nəvələrinə burada dərs edin. Onuncu sinifi başa vura bilmədik. Artıq dağılışdıq. Bütün bizim vahid, gözəl bir sinifimiz, bir ürək kimi birləşən sinifimiz, sinif uşaqlarımız artıq məcburən ailələrlə bir yerdə Azərbaycanın dörd bir yanına dağıldı. Və müxtəlif yerlərdə məktəbə getməyə məcbur oldu. Bax, bugün
Mən özümü çox xoşbəxt hiss edirəm. Bütün əminəm ki, sinif yoldaşlarım da özlərini çox xoşbəxt hiss edirlər. Dünyanın bəlkə də ən xoşbəxt insanı kimi hiss edirlər, bax, bugünkü gün üçün. Çünki biz 35 ildən çox uzun sürən o ayrılığımızı bu gün sona yetirə bilmişik. Allah təala bizə bunu nəhayət ki, qismət elədi. Bu, əslində, biz son zənglə bərabər, əslində, bu bir ilk də zəngdir. 35 ildən sonra Azərbaycan məktəbində, Xankəndi yurdunda səslənən, 35 ildən sonra səslənən bir məktəb zəngidir. Və inşallah bu davamlı olacaq. Biz bu sinifin uşaqları 88-ci ildə başa vura bilmədiyimiz son zəngi bugün başa vura və bu hadisə ilə, bu günlə, bu məqamla özümüzü çox xoşbəxt hiss edirik. Biz bura gəlib çıxa bilmişik. Həmin bu torpaq öz uğrunda, öz canını, öz ən gözəl həyatlarını qurban verən gənclərimizin hesabına, Azərbaycan oğullarının hesabına, Müzəffər Ali Baş komandamızın hesabına. Bura bizə evimizdən də doğmaydı. Həqiqətən. Bilirsiniz, bəlkə də yeganə Azərbaycan məktəbi idi bu burada. Bütün azərbaycanlılar ancaq gəlib burada bir-birini görürdü, tanıyırdı. Ona görə, bəlkə də ona görə idi. İlk gəlmək istədiyim buraydı. Uşaqlığımı görmək istəyirdim. Mən elə gəlir ki, bugün biz uşağıq. Buradan getdiyimiz kimi, bu yaşdayıq. Mən özüm də müəlliməyəm. Həmişə şagirdlərimə deyirdim ki, uşaqlar, bizə atalarımızdan günah qalıbdır. İstəyirəm ki, o günahı biz elə olmalıyıq ki, məncə siz elə bil o günahları yuyasınız. Həmişə deyirdim ki, mən görməsəm də siz görəsiniz. Hətta mənim şagirdlərimdən biri şəhid olmuşdu. O anasına axırıncı dəfə 6 noyabrda zəng eləyəndə anasına deyir ki, rəsimlərdə çəkdiyimiz kimidir Şuşa şəhəri, ana eynən. Artıq biz də yarımçıq qalmış təhsilimizi sona yetirdik bir şükür günü. Heç bir şey gec deyil. Görürsünüz, biz 35 il keçibsə də biz son zəngimizi eləyirik. Yəni bunu təyək dediniz, mən hər zaman düşünmüşdüm ki, bu olacaq. Bizdən olsa bir gün artıq biz elə burada yaşayarıq, heç birdən geri qayıtmadıq. Ömürdən çalınan bir gün idi Xankəndili məzunların gecikmiş son zəngi. Amma Tale o günü 35 il sonra yaşamağı nəsib etdi.